Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hülislam Allahşükür Paşazadə və ənənəvi dini konfessiyaların başçılarının Britaniya səfəri çərçivəsində bu ölkədə fəaliyyət göstərən 3 inanc forumu təşkilatının idarə heyəti ilə görüşüblər. Görüşdə həmçinin millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kamal Abdullayev, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Azad Məmmədov, ölkəmizin Böyük Britaniyadakı səfiri Tahir Dağzadə təmsil olunublar. Təşkilatın direktor müavini Josh Kass 3 inanc forumunun fəaliyyəti haqqında məlumat verib. Qeyd edilib ki, təşkilat dinlər və icmalar arası dialoq sahəsində Britaniyada nüfuzlu təşkilatlardandır. 3 inanc forumu Britaniya hökuməti və bu sahənin mütəxəssisləri ilə sıx əməkdaşlıq edir. Mədəniyyətlər arası dialoq sahəsində mütəxəssis olan professor Mike Hardy Azərbaycana səfərləri və ölkəmiz haqqında təəssüratlarını bölüşüb. Azərbaycanın millətlər arası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri akademik Kamal Abdullayev ölkəmizdə yaradılan multikultural mühitin əsasları barədə danışıb. Diqqətə çatdırılıb ki, Azərbaycanın bu uğuru Prezident İlham Əliyevin müxtəlif din xadimlərinə eyni səmimi münasibəti, eyni diqqət və qayğısı, onların dövlətə və bir-birinə səmimi münasibətinin nəticəsidir. Şeyxülislam Allahşükür Paşazadə Azərbaycanın multikultural dini tolerantlıq mühiti ilə maraqlandıqlarına görə təşkilatın idarə heyətinə minnətdarlığını ifadə edib. Dinlər və icmalar arası dialoq kimi beynəlxalq əhəmiyyət kəsb edən sahədə Britaniyada fəaliyyət göstərmələrini yüksək qiymətləndirib. Sevda Cəfərova, Orxan İsmayılov, Hümbət Məmmədov, Azərtac, London.